Salam, hər vaxtınız xeyir olsun. İTV Xəbərin bugünü olan ilk buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Zəngilan rayonuna növbəti mediatur. Ağalı kəndindən ən son məlumatlar İTV Xəbərin canlı bağlantısında. Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyi Ukraynaya 1 milyard dollarlıq yeni hərbi yardım paketinə icazə verdi. Avropa İttifaqı İranla nüvə sövdələşməsinin yekun mətnini hazırladı. Sövdələşmə nələri ehtiva edir? Bakı Dövlət Cıdır Meydanı niyə baxımsız vəziyyətdədir? İTV Xəbərin araşdırması. İndi isə daha ətraflı. Xəbər verdiyimiz kimi Zəngilan rayonunun Ağalı kəndində Dövlət Xidmətləri Mərkəzi fəaliyyətə başlayıb. Mərkəzdə mövcud olan Asan Xidmət Köşkü vasitəsilə kənd sakinlərinin dövlət xidmətlərinə rahat çıxışı təmin edilir. Belə ki, Asan Xidmət tərəfindən onlara həm yerində, həm də səyyar Asan Xidmət vasitəsilə xidmət göstərilir. Hazırda əməkdaşımız Şöhrət Eyvazov sözü gedən məkandadır və ətraflı məlumatı biz ondan eşidəcəyik. Salam Şöhrət, buyurun, söz sizdədir. Salam, Asan Xidmətin təşkil elədiyi mediaturda İctimai Televiziyanın Qarabağ bürosu olaraq biz də buradayıq və biz hal-hazırda ilk ağıllı kəndimiz olan Ağalı kəndində Dövlət Xidmətləri Mərkəzindəyik. Burada gördüyünüz kimi Asan Xidmət köşkü ilə yanaşı, kiçik və orta biznesin inkişafı, agentliyi, dost, poçt və digər xidmətlər göstərilir yüksək səviyyədə onlayn qoşulma ilə birlikdə. Bildirmək istəyirəm ki, digər asan xidmət mərkəzlərində olduğu kimi burada da şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaşlıq pasportlarının verilməsi və dəyişdirilməsi, eləcə də sürücülük vəsiqələrinin dəyişdirilməsi və məhkumluq barədə arayışların verilməsi çox qısa bir zamanda həyata keçirilir. Bir qədərdən sonra həmin o mediaturun digər iştirakçıları da burada olacaqlar və biz ətraflı reportajlar alacaq və rəsmi məlumatları da sizə çatdıracaq. Hələlik bu qədər. Təşəkkür edirik Şöhrət ətraflı məlumat üçün. Beynəlxalq Ordu Oyunları 2022 yarışları çərçivəsində Qazaxıstanın Otar hərbi bazasında təşkil olunacaq Artilleriya Atəşinin Ustaları müsabiqəsinin püşkatma mərasimi keçirilib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildiriblər ki, püşkatmanın nəticəsinə əsasən komandaların müsabiqənin mərhələ və epizodlarının icrası üzrə sıralanması müəyyənləşdirilib. Həmçinin artilleriyaçılarımız atıcı silah və təchizatları da qəbul ediblər. Qeyd edək ki, beynəlxalq müsabiqədə 9 ölkənin komandası mübarizə aparacaq. Türkiyə ilə Azərbaycanın hələ gedəcək yolu, nail olacağı məqsədləri var. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov Ankarada 13-cü Səfirlər Konferansında çıxışı zamanı deyib. Nazir qeyd edib ki, Türkiyənin Azərbaycanı 2-ci Qarabağ müharibəsində dəstəkləməsi onun doğru və haqqın yanında durduğunun təzahürü idi. Artıq Türkiyə diplomatlarının Azərbaycanın çıxarlarını, Azərbaycan diplomatlarının Türkiyənin çıxarlarını çeşidli uluslararası platformalarda öz dövlət maraqları kimi qoruması və təşviqi səviyyəsinə ulaşmışıq. Topraqlarımızın işğaldan azad edilməsi zamanı Türkiyənin ölkəmizə verdiyi siyasi və diplomatik dəstəyi isə sadəcə qardaşlıq ilişkilərimizin təzahürü kimi deyil, aynı zamanda Türkiyənin doğrunun, haqqın və ədalətin yanında dik durması kimi tarixdə öz yerini bulmuşdur. Bu dövrdə bütün uluslararası baskı və təhdidlərə baxmayaraq, Türk diplomatları Azərbaycanlı məsləkdaşları ilə birlikdə bütün platformalarda omuz-omuza çalışaraq, haqlı sözümüzün dünyada duyurulması üçün ciddi mübarizələr apardılar. Davam edirik. Ukraynada silahlar susmur. Ukrayna Silahlı Qüvvələri Baş Qərərgahının məlumatına görə, Rusiya qüvvələri Donetskə yeni zərbələr endirib. Xarkovda növbəti partlayış səsləri eşidilib. Ölən və xəsarət alanların olması barədə məlumat verilmir. Baxmut və Avdiyev uğrunda döyüşlər də davam edir. Bundan başqa, Ukrayna tərəfi bir neçə istiqamətdə Rusiya qoşunlarının hücumlarının dəf edildiyini bildirib. Bu arada, Amerika Birləşmiş Ştatları Ukraynaya yeni hərbi yardım paketini təsdiqləyib. Paketin məbləği 1 milyard dollardır. Bu, Vaşinqtonun ötən ilin avqustundan Kiyevə 18-ci silah yardımıdır. BMT isə Ukraynaya humanitar yardım üçün 4 milyard dollara ehtiyac olduğunu açıqlayıb. Qurumun baş katibinin mətbuat katibi Stefan Dücari qışda vəziyyətin daha da pisləşəcəyi barədə xəbərdarlıq edib.
Avropa İttifaqı İranla nüvə sövdələşməsinin yekun mətnini hazırlayıb, sənəd Viyanadakı 4 günlük müzakirələrdən sonra təqdim olunub. Bildirilir ki, yekun mətn 2015-ci ildə əldə olunmuş sövdələşmə əsasında hazırlanıb. Həmin vaxt İran sanksiyaların ləğvi müqavilində nüvə proqramını məhdudlaşdırmağa başlamışdı. Lakin Birləşmiş Ştatların sövdələşmədən çıxmasından və yeni nüvə məhdudiyyətlərindən sonra Tehran yenidən sınaqlara qayıtmışdı. Yaponiyanın Nagasaki şəhərində 77 il əvvəl atom bombardımanı nəticəsində həlak olanların anım mərasimi keçirilib. 1945-ci il avqustun 9-unda yerli vaxtla saat 11:02-də Amerika Birləşmiş Ştatları təyyarəsinin Gombul adlı pluton bombasını şəhərə atdığı anda faciə qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla anılıb. Xatırladaq ki, Nagasakiyə atılan atom bombası nəticəsində 1945-ci ilin sonuna kimi 74 min insan həlak olub. Bildirilir ki, ötən il xatirə kitabında daha 3160 nəfərin adı daxil olunub və hazırda Nagasakidə atom bombardımanından həlak olanların sayı 192310 nəfərə çatıb. Davam edirik, belə ki, İtaliyanın şimal-qərbində baş verən meşə yanğınlarının söndürülməsi üçün işlər davam edir. Yanğın zamanı bəzi evlərin yandığı, bəzi evlərin alov təhlükəsi ilə üzləşdiyi və buna görə də 120 nəfərin təxliyə edildiyi bildirilir. Alovla mübarizə aparmaq üçün əraziyə 3 yanğın söndürən təyyarə və 60 nəfər canlı qüvvə cəlb olunub. Ermənistan kiber qüvvələri tərəfindən qisas antiterror əməliyyatına cavab olaraq başladılmış kiber hücum kampaniyasında istifadə edilən IP ünvanlar yalnız müxtəlif ölkələrə aid yoluxmuş sistemlər və zombi kompüterlərdən deyil, həm də qonşu dövlətlərə aid IP ünvanlan edilir. Belə IP-lərin spoot və ya zombi IP ünvanlar olub-olmamasının hazırda müəyyənləşdirilməsi üzrə beynəlxalq tərəfdaşlarla işlər davam etdirilir. Bunu ictimai televiziyaya ekskluziv açıqlamasında Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin İdarə Rəisi Tural Məmmədov deyib. O bildirib ki, belə kiber hücumlar əslində yalnız xüsusi hadisə və zamanlarda intensivlik təşkil etsə də, onların davamlılığında demək olar ki, heç vaxt fasilə yaranmır. Təkcə son 7 ay ərzində dövlət orqanlarına məxsus 300-ə yaxın informasiya resursunda təhlükəsizlik boşluqları aşkarlanaraq aradan qaldırılması üçün tədbirlər görülüb. İstər müharibənin aktiv fazalarında, istərsə də gündəlik fəaliyyətimizdə xidmətimiz əməkdaşlıq etdiyi xarici xüsusi xidmət orqanları, eləcə də sert mərkəzləri ilə belə məlumatların mübadiləsini aparır, eləcə də xüsusi kiber kəşfiyyat həllərinin köməkliyi vasitəsilə belə kiber hücum hazırlıqlarından öncədən xəbərdar olur. Belə kiber təhdidlər haqqında məlumat əldə etdiyimiz zaman biz bu məlumatları müvafiq dövlət qurumları ilə, kritik infrastruktur obyektləri ilə, eləcə də provayderlər ilə bölüşür və həmçinin vətəndaşlarımıza bu barədə məlumat veririk. İlk gündən dövlət qurumlarını və dövlət qurumlarına aid sistemləri, daha sonra isə banklar, media saytları, universitetlər və bəzi provayderləri hədəf alan DDoS və digər bu tipli kiber hücumların qarşısı hazırda uğurla alınır. Bu da Aztepnet şəbəkəsində qoşulmuş dövlət qurumlarına fəaliyyətini kəsintisiz və təhlükəsiz davam etdirməsi üçün xüsusi üstünlük verir. Fövqəladə Hallar Nazirliyi yeni əməliyyat görüntüləri yayıb. Nazirliyin aidiyyatı qurumları tərəfindən ötən gün 32 yanğına çıxış olub. Görülmüş təcili və təxirə salınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə ötən gün ərzində 3-ü az yaşlı olmaqla 5 nəfər, o cümlədən Masallı rayonunun Öncəqala kəndində su quyusuna düşərək orada köməksiz vəziyyətdə qalmış 1 nəfər az yaşlı xilas edilib. Atıcılıq mədəniyyətimizin və tariximizin bir hissəsidir. Məhz bu səbəbdən ölkəmizdə onlarla atıcılıq mərkəzi fəaliyyət göstərir. İndi barəsində danışacağımız məkanda isə atlara ögey münasibətin şahidi oluruq. 1923-cü ildə tikilmiş Bakı Dövlət Cıdır Meydanı baxımsız vəziyyətdədir. Məsələni əməkdaşımız Elmira Seyfəddin qız araşdırıb.
Şəhərin mərkəzində səsküydən uzaqlaşaraq vaxtını səmərəli keçirmək istəyənlərin üz tutduğu əvəzsiz məkanlardan biri. Bura bir vaxtlar beynəlxalq yarışların keçirildiyi Bakı Cıdır meydanıdır. 100-ə yaxın yaşı olan meydan hazırda baxımsız vəziyyətdədir və təmir olunmur. İpodromda dünyanın müxtəlif ölkələrindən gələn qonaqlar at yarışlarında iştirak edirdilər. Amma indi nə yarış var, nə də qonaq. Tribunalarda tamaşaçı üzünə həsrət qalıb. Atdan çox toyuq cücəyə rast gəlmək olur. Meydança tamamilə baxımsız vəziyyətdədir. Bir hissəsi açıq-aşkar şumlanmış sahəyə bənzir. Məhz bu səbəbdən həssas Qarabağ atları hər an zədələnmə təhlükəsi ilə üzləşirlər. İşçilər də bu vəziyyətdən giləylidir. Hal-hazırda böyük bir təsərrüfatım var. 45-ə yaxın Qarabağ, Dilboz, İngilis cinsli atlar saxlayıram. 2013-cü ilə qədər bu şəhər hipodromda cıdır yağışları keçirildi. 2013-cü ildən cıdır yağışları dayandırıldı. Hər yer bərbat gündə standartlara uyğun deyil. Burada hər dəqiqə insan ölümünə səbəb olan hadisələr ola bilər. Atların ayaqlarının qırılması. İllərdir bu sahədə çalışan peşəkar at çapanlar da işsiz qalıb. İndi əraziyə yoldan ötən də yaxınlaşanda sevinirlər. Atların yemlənməsi isə borc xərcə girmək deməkdir. 14 ildir mən bu atçılıqda fasiləsiz olaraq işləyirəm. Son 4 ildə cıdır yarışlarla tamamilə ləğv olub. Burada məsəl üçün bax gün ərzində otururuq qapıda nə var nə var bir nəfər qapıdan girəcək 5 manata görə kiminsə biz tanımadığımız adamı burada gəzdirib. Ərazi Kənd Təsərrüfatı Nazirliyinin balansında olduğundan məsələ ilə bağlı quruma müraciət etdi. Şifahi olaraq bildirildi ki, Bakı Cıdır Meydanının təhvil təslim prosesi başa çatdıqdan sonra ərazidə təmir bərpa işlərinə başlanacaq. Elmira Seyfəddin qızı Rizvan Əkbərli, İTV Xəbər. Belə, İTV Xəbərdən bu saata bu qədər. Növbəti buraxılışımız saat 15-də olacaq. Sağ olun, salamat qalın.